Başkadem xanımdan mən kömək istəyirəm. Mən sən axtarıramın gözəl, baləcə balaları ki var, bunları gözəlcə geyindirəcəkdilər. Bizə atamız atıb, anamız da rəhmətə gidib. Artıq bugün o rahatlıq tapdı, mənim balam. Mələyim gəlib, mənim gözəlim gəlib. Baxın bu gözələ, bizim Zəhra balamız sağlığına qovuşdu. Çox istəyirəm ki, Mirzanə əməliyyata gedib geri dönəndə onların bir evi olsun. Neçələrdə axtarıb tapa bilmirəm onu. Mən hələlik ailəni bir araya yığmaqla məşğulam. Mən öz anamıyım. Gədəm xala. Can, Xoşgədəm xala sənə nə göndərsin? Paltar. Paltar, yaxşı, mən sizə paltar göndərəcəyim. Ay Allah, ay Allah. Hüseynin ayaqqabıları, hər şey möhtəşəm. Sevinç və onun iki balasına iki otaqlı ev verildi. Zərifə, sənə bir dənə də maşın hansı rəng istəyirsən sən? Tamam, sudan gələn sürməli qız. Mən oynaya bilərəm. Hə, tamam, mən oynaya bilmərəm. Ancaq Zərifə oynamalıdır, hə. Hə, səsini ver, Şahin, bunun niyə səsi yoxdur?